Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qəsdən adam öldürməyə görə tutulan tanınmış meyxanaçı Rəşad Dağlının cinayet işi üzrə məhkəmə iclası keçirilib. Qafqaz İnfo xəbər verir ki, prosesə Bakı Ağır Cinayetlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə baxılıb. İclasda ittiham aktı elan edilib. Rəşad Dağlı qəsdən adam öldürmə və soyuq silah gəzdirmə ittihamlarının heç biri üzrə özünü təqsirli bilməyib.